balalarımız vətən yolunda şəhid olub. Vətənimiz, vətən sağ olsun. Vətən sağ olsun, nə deyək? Vətən sağ olsun. Bizim əlimizdən gələn nədir ki, biz böyüdük, boşa çatdırdıq, getdi vətən üçün, torpaqlar üçün, el üçün şəhid oldu. Bu borcumuzu biz bugün yetirdik, elədik. Nə var bundan başqa biz? Elçin elə bir oğul idi ki, qohumun, ağrəbənin, ananın, dədənin yanında hörmət qov, iz qov gedən oğlandı. Bütün günləri qohumaları da, nə bilim, qarabələr, sinif yoldaşları, tatüşları bir gün hara gedirəm, onların bir gün danışırlar. Bir gün bilmədiklərimi, onlar mənə deyirlər, əsker yolusuna zəng eləmişəm, deyir, gülə-gülə gedirdi. Axır son qanıdan güldü, deyir o. Gülə-gülə də deyir, şəhid oldu. O gələndə müharibə söhbəti yox idi. Amma o dedi, getdi ki, baxa, mən gedirəm ofisiyaya gəlməyəcəm. Və gedib o torpaqlar da mənə gözlə, torpağı mən alacam. Dediyi kimi də oldu, getdi, nə ofisiyaya gəlmədi bir il müddətində. Nə də ki, torpaqlardakı dediyi kimi də alındı. Sözü özü axıracağım üçün görməsə, amma torpaqlar da alındı. O sözləri demişdi evdə, deyib getdi. Günə qələbə bizimlə də qanı baxmadı balamızın. Bütün şəhidlərin qanı baxmadı. Allah bizə rəhmət eləsin. Allah bütün şəhid anasına, atasına səbr versin. Ana kimi danışmaq çox çətindir. Ancaq çox nədər deyirlər, vətənpərvər uşağı idi. Çox belə vətəni sevən uşağı idi. Elə əvvəl gündən əskəri yaşa çatandan dedi ki, mən gedəcəm, Osmanlıya da gəlməyəcəm, mən torpağımızı alıb gələcəm. Torpağı mənə gözləyir, mən o torpağın yolunda canımı qoysam da torpağı alıb gələcəm. Hər zamanda əskərlikdən danışanda deyirdi, bura çox yaxşıdır, mən buradakı saldatlığımdan, saldatlığımdan çox fəxr eləyirəm. Qeyrətlə, yenə danışırdı, fəxrlə danışırdı, saldatlığından. Dedim, mən vətənim yolunda, vətənin yolunda keşik çəkməyə hazıram hər zaman. Heç nədən qorxmuram. Mən insaniyyəndən narahat olmayayım, mən bura əsgər kimi gəlmişəm, axıra qədər də əsgərimi çəkəcəm. Hərdən zəngiləndə deyirdim ki, dedə, özündən müqayət ol, çalış biraz özü qoru günahını. Deyirdi ki, hər şey vətən üçündür, nə olacaqsa olacaq. Mən nəvəm, bala, söhnə-söhnə əskəri getdi. Özə gölü də var idi gedmək, elənsinə getdi elə. Dedi, ata, müharibə məyə gözləyir, torpağı da məyə gözləyir. O torpağı alıb gələcəm, özüm də ofisiyaya gəlməyəcəm. Bak, elənsi dedi, getdi. Vətən yolunda getdi, nə bala, mən balam vətən yolunda getdi. O qədər zirək uşaq idi, deyirdi ki, ata, deyirdi can ata, dedi ata, gedim əskəri gəliyim, bay evzat tikib eləmə ha, gəlib Allah, qardaşımla ikimiz ev tikəcəyik, iki qardaşdırlar, heç zatları yoxdur, iki qardaş bir atadır, ata, bay əli işə vurma, atası bir iş görəndə oradan obusu qardaşına deyirdi ki, atamın əşə tək qoyursan, atamı işlədim, qoy mən gəliyim, atama mən kömək eləyəcəm. Rəhmət çox yaxşı, gözəl, sakit uşaq idi. Həməşə gələnə kimi yolda zatırır, salamlı, safalı.
Konum qonşular heç bir ondan nə razılığı yox idi. Tələbə yoldaşlar, məktəb arasında yaxşı hörməti var idi. Allah rəhmət eləsin bütün şəhidlərə, bizim bu şəhidimizə.